Abşda yaşayan soydaşlarımız insan hüquqlarının müdafiəsi ilə məşğul olan Human Rights Watch təşkilatının Nyu Yorkdakı qərargahının önündə aksiya keçiriblər. Azərbaycan, Türkiyə və Amerika Birləşmiş Ştatlarının bayraqlarını dalğalandıran aksiya iştirakçıları təşkilatdan Ermənistanın işğalçı və təcavüzkâr siyasətinə dur deməyə, Ermənlərin Azərbaycan torpaqlarında törətdiyi cinayətlərə beynalaxaq hüquq müstəvisində cavab verilməsini tələb eləyiblər. Daha ətraflı Qalanyusun sujətində.